Gəncə futbolu hər zaman öz ənənəsi, dəsti xətti ilə seçilib. Ölkə futboluna bir sıra tanınmış simalar bəxş edən bu şəhərin layiqli yetirmələrindən biri də Vəli Qasımovdur. UEFA Avropa Liqasının final oyununun Azərbaycanlı səfiri bir neçə gün öncə Gəncədə olub. Turnirin kubokunun təbliğatı məqsədi ilə nizami yurduna təşrif buyuran əfsanəvi oyunçu Gəncə futbolu haqda televiziyamıza fikirlərini bölüşüb. Kəpəzin adına yaraşmayan vəziyyətdə olduğunu bildirən Vəli Qasımov bu il 60 yaşı tamam olacaq klubu təbrik edərək Gəncə futbolunun daha çox diqqətə ehtiyac duyduğunu deyib. Birincisi elə təbrik eləmək istəyirəm. Düzdür, birinci gündə istədiyimiz kimi deyilir. Yəni futboldan danışım, Gəncə komandası bəlkə istədiyimiz kimi yoxdur, amma Gəncə məktəbi həmişə güclü olub. Biraz daha da bəlkə də diqqət lazımdır Gəncəyə. Yağıncağım bilir də, meydan çalan çoxsu çox yaxşı vəziyyətdə deyilir. Məncə buranın futbolu marağı çoxdur. Buradan həmişə böyük futbolçular çıxıbdır. Biraz diqqət olsa daha da çox futbolçu çıxacaq məncə. Gəncə futbolu üçün əlindən gələni etməyə hazır olduğunu söyləyən 51 yaşlı mütəxəssis komandanın şəraiti yaxşılaşandan sonra yenidən öz əzəmətini geri qaytaracağına inandığını bildirib. Mənim ürəyim bir tərəfdə Gəncədəndir, nəyə görə? İndiki gündə belə baxsan adamın ayıfı gəlsin, Gəncə belə vəziyyətdədir. İstəyərdim ki, gəlib nə kömək lazımdır, kömək edib Gəncə futbolunu təzədən qaldırmaq istəyərdim. Gəncə futbol həmişə gözəl futbol göstərirdik. Düzdür, indi bəlkə də elə futbol göstərmir, amma mən inanıram ki, Gəncə komandasının biraz şərəti olsa, Gəncə komandası çox gözəl futbol göstərəcək gələcəkdə. Vəli Qasımov vaxtı ilə bir sıra Avropa ölkələrində legioner həyatı yaşayıb. O, Rusiya, İspanya və Portuqaliyanın tanınmış qruplarının şərəfini qoruyub. Orxan Cəfərzadə, Elçin Rəhimoğlu, Gəncə.